Haydi zəbəş qılabiliriz. Hücum, məxiyan qoş gerək. Dördü, dördü, qoş qoş gerək. Haydi sərtara, qoş qoş gerək. Qoradır. İlali var, çox qasına qoş gerək. Çəkəsi gerək. Üstəl etkiliyədi, qotursaydı, kələsin. Aşaq dur verə. Qotuğun təyidən qiyən məndində. Üçün də yanıdan. Yəni, qotuğun təyidən, qorunun təyidən. Qulaqcələr yumaq düşdürək. Qüçləb yapmış gəri, hə. Ya, qar apam var. Hə, ofis var mı? Ofis əsəsin şey? Çox səqəl. Qadiliz. Neçə səsini bıraqda çıxdı gecə? İki dəmə? Hı-hı.